Mərhəmətli, rəhmli Allahın adı ilə. Qurban bayramı müsəlmanların ən əziz bayramlarından biridir. Qurban sözü qürb kökündən yaranıb, mənası yaxınlaşma deməkdir. İslam terminologiyasında bəndənin Allaha yaxınlaşması anlamına gəlir. Bayramda kəsilən heyvan bu yaxınlaşma üçün bir vasitədir. Gerçək qurban olan, yəni Allaha yaxınlaşan isə o qurbanı kəsənin özüdür. Bütün dinlərdə qurban var. Qurbanın ən gözəli, ən mükəmməli, heç şübhəsiz İslam dininin əmr etdiyi qurbandır. 5 növ heyvan qurban kəsilər: qoyun, keçi, inək, camış və dəvə. Bir qoyunu və ya bir keçini bir adam qurban kəsə bilər. Qurban kəsilən qoyun və ya keçi 1 yaşından az olmamalıdır. Əgər 1 yaşını tamamlamayıbsa, ən azı 1 yaşındakı kimi iri görünməlidir. İnək və ya camış 2 yaşından yuxarı olmalıdır. Dəvə isə ən azı 5 yaşında olmalıdır. Bir inəyi, camışı və ya dəvəni 7-yə qədər adam birləşərək ortaq qurban kəsə bilərlər. Bir adam istərsə, tək başına bir inəyi, bir dəvəni də öz adından qurban kəsə bilər. Qurban kəsiləcək heyvanlar xəstə, qocalıb əldən düşmüş, şikəst olmamalıdır. Hər kəsin kəsdiyi qurban elə özünə verdiyi dəyərdir. Quş qismindən, ov heyvanlarından qurban kəsmək olmaz. Qurban kəsmək zəngin müsəlmanların borcudur. Qurban payı gözləmək kasıb müsəlmanların haqqıdır. Qurbanın nə əti, nə dərisi, nə baş ayağı satış obyekti ola bilməz. Satılırsa qurban olmadı. Qurban satılmaz. Ehtiyac olan yerlərə pay verilər. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, kəsilən heyvanların nə əti, nə qanı Allaha yetişməz. Ona yetişən, qurban kəsən insanın ürəyindəki Allaha bağlılıq hissidir. Bəşər tarixində qurban deyilmiş insanlar var. İbrahim Peyğəmbər oğlu İsmailı qurban dedi. Hətta onu yerə uzadıb, boğazına bıçaq da çəkdi. Allah Teala Həzrəti İbrahimin də, onun bıçağı altında könüllü olaraq uzanan İsmailın da bu imtahandan qalib çıxdıqlarını müjdələdi və İsmailin yerinə qurban kəsmək üçün bir qoç göndərdi. Allah Teala hələ nemətini bununla da tamamlamadı. İbrahim əleyhissalamın gözünün ağı qarası bir İsmailı vardısa, qoca vaxtında ona ikinci oğlu İshaqı da pay verdi. Özü də bu oğulların hər ikisi gələcəkdə peyğəmbər olacaqdı. Allah Teala bəndəsindən bir şey istəyəndə almaq üçün istəmir. İstədiyinin üzərinə yeni birisini də qoyaraq qaytarmaq üçün istəyir. Allah Teala hər cür ehtiyacdan uzaqdır və bütün yaradılmışlar ancaq ona möhtacdırlar. Qurban fəlsəfəsində bu həqiqət durur. Qurban sevgidir, sevdadır, vazkeçilməz bir tutku, bir bağlılıqdır. Qurban bayramı həc ziyarəti ilə üst-üstə düşür. Çox təəssüf ki, bu il həc ziyarətinin yolları bağlı olduğuna görə hər kəs öz evində qurban kəsəcək. Allah yollarımızı açıq eyləsin. Qurban bayramı günləri müsəlmanlar bir-birinə qonaq gedər, hədiyələr apararlar. Qurban bayramında hər bir müsəlman ət xörəyi, küftə və ya kabab yeməlidir. Qurban kəsən müsəlman gərək başqalarını qurbanlıq ətə qonaq etməkdə xəsislik göstərməsin. Hökmən yoxsulları və acları da yedirsin. Qurban bayramında bütün müsəlmanların qəlbi, dostluq, qardaşlıq, sevgi, hörmət, rəhmət və yardım etmək duyğuları ilə dolur. Qurban bayramında hamı bir-birini təbrik etməlidirlər. Allah kəsilən qurbanları, qılınan namazları, edilən duaları qəbul eyləsin.
Qurban bayramınız mübarək olsun. Allah yolunda xərclə, dövlətini, malını, ürəyindəki iman nurlandırsın yolunu. Mərhəmətlidir Tanrım, günahlardan keçəndir, o yaxşıları pistən, ayırandır, seçəndir. Yaradan qəlbimizə ilahi nur ələsin, verdiyiniz qurbanı Allah qəbul eyləsin. Amin.